Azərbaycan Daxili İşlər Nazirliyi bugün Əfqanistandan Azərbaycana gələn miqrantların Bakıda aksiya keçirməyə cəhd göstərməsi ilə bağlı açıqlama verib. Nazirliyin mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zaydov bildirib ki, təxminən 40 nəfər Əfqan miqrant icazəsiz aksiya keçirməyə cəhd göstərib. Onlar BMT Qaçqınlar üzrə Ali Komissarlığının Azərbaycandakı nümayəndəliyinin onlara daha çox diqqət yetirməsini tələb ediblər. Aksiya icazəsiz şəkildə təşkil olunduğundan polis əməkdaşları onlarla profilaktik söhbət aparıb. Daha sonra isə aksiya iştirakçıları ərazidən uzaqlaşdırılıb deyə Nazirlik sözçüsü vurğulayıb.